Deməli belə. Biz Bolmartdayıq, 28 May küçəsi ərazisində, yəni sirklə üzbəz yerləşən Bolmartda. Bu mətbəx isə bizə artıq doğmadır. Adam istəyir elə gəlsin burada qalsın. Niyə? Buranın səliqəsi, səhmanı, burdakı biş-düşlər, səhər yeməyinə tutmuş, ta ki şam yeməyinə qədər. Elə adam istəyir Bolmartı gəlsin, acan kimi də ikinci mərtəbədə yerləşən kafeyə gəlsin və xüsusən də Gülzar xanımın timsalında burada neçə-neçə gözəl xanımlar çalışır, bəylər çalışır. Hamını burdan salamlayıram, əlləri, qolları var olsun. Gülzar xanım da ki, işte, beş gəlinin artıq üzvüdür. Qorxuram artıq yarışa özünüz də qatılasınız, Gülzar xanım. Öz yaşıdlarınız arasında bax bir yarış keçirirsə, necə özünüzü hiss edərdisə, Gülzar xanım? Qatılardınız mı yarışa? Yox, məsələn. Niyə? Yox, elə özümüzün işimizi yaxşıdır. Eləmi? Heç qatılıb eləmə. Yaxşı, heç qatılma, Gülzar xanım. Belə. Amma qızlarımız cehiz uğrunda yarışır. Cehizimiz bizim evi. Burdan salamlayırıq. Bizim evi Mebel Salonu Bakı Sumqayıt Şosesinin 7-ci kilometrliyində Xırdalan şəhərində möhtəşəm Riyad Ticarət Mərkəzində yerləşən çox iri bir sahədə, yəni həmin o ərazidə dünyanın hər bir yerindən yerli istehsal olan mebellərimiz də harda? Bizim evdə. Deməli belə baş sponsorumuzdakı bizim dostlarımızdır. Patron günə baxan tımları. Beş gəlində həyəcan dolu gün başladı. Belə eləyə-eləyə qızlarımız öyrənəcək. İndi görün, Emilə necə düşbərə fikir. Cehizin bir addımlığında qarşı durma. Niyə elə tərs-tərs baxırsan mənə, Dünyanur? Məndən niyə küsürsən ki? Dörd qızdan kim yarışı tərk edəcək? Mən həyatımda hələ belə düşbərə görməmişdim. Elə bir ki, qoğala işli yazılırsan, belə içini doldurub bükəcək. Günün sonunda isə verilən son qərar. Həyatımda o qədər stres keçirtməmişəm. Bütün əllərim tərəf etdi. Daha ətraflı. Çox tələsirdin getməyə, anlaya bilmədim sənə. Birazdan beş gəlinə baxsaz biləcəksiniz. İndi qızlar, düşbərə bükmək mən elə gir ki, çox asandı. Ha, eləmişsiniz yəqin ki. Aha, Aytən deyir, yox, belə-belə elədi, dünyanır, başa düşmədi. İrisini, xırdasını fərqi nədir? Əsas dükmüsən, Emilə? Eləməyib, Emilə. Amma yenə də biz burada öyrənəcəyik. Əslində, qızlar çox şey öyrənir burada. Elə deməyin ki, gəldik, yarışdı, xeyr. Yarışın içində görün, nə qədər bilmədikləri var. Dünən sırağa gün, ta ondan ertəsi gün. Yəni, nə qədər öyrənsək də bizim üçün az olur. Gəlin, düşbərəni də bir yerdə Gülzar xanımla öyrənək. Gülzar xanım bir-iki dənəsini belə indi qızlarışa necə bükəcək, göstərəcək. Sonra biz vaxt təyin edəcək. Dörd qız arasında 10 dəqiqədə kim daha çox düşbərə bükdüsə, qalibin yarışı da olacaq. Amma əlbəttə burada səliqə səhman da var. Da elə-belə eləyib atmaq lazım deyil. Gülzar xanım qiymət verəcək, baxacaq, nəzarət edəcək. Buyurun, əzizim, bir-iki dənə nümunə göstərək. İştirakçılarımız bu dəfə yarışacaqları məkanda verilmiş vaxt ərzində düşbərə bükərək bir-birləri ilə yarışacaqlar. Əti ilə eləyin ki, yəni xəmir uzanan da elastikdir. Onu dartmaqdan qorxmayın. Biraz əlləriniz öyrəşsin, çünki birazdan yarışa qatılırsınız, orada bir dəqiqə, hələ yox, hələ start verməmişim. Yox, bir dən qoym eləyim də. Elə də buradan götür elə, nə fərqi var ki? Götür oradan elə. Qızlar, hazırıq? Bəli. Elə isə getdik. Vaxt getdi, 10 dəqiqə ərzində. Vaxtınız gedir, ətdiyin, sonra bir-bir başlayın bükməyə. Ola bilər ki, əlavə vaxt verdiyi yardasa bir 3-4 dəqiqə, 3-4 dəqiqə, 4 dəqiqə də çoxdur. Görəcəkləri işin qaydaları ilə tanış olan 4 qız yarışa başladı. Mən həyatımda hələ belə düşbərə görməmişdim. Elə bir ki, qoğala işli yazılırsa, belə içini doldurub bükəcək. Amma əslində, bax, belə eləyə-eləyə qızlarımız öyrənəcək. İndi görün, Emilə necə düşbərə bükür. Sonra bir də görəcək, Emilə düşbərə evi. Bəli, hələ arası. Görək sonda, hansı qız daha çox düşbərəni düzgün formada büküb qalib olacaq? Hansı qız isə günə məğlubiyyətlə başlayacaq? Heç vaxt həyatında iş görməyən Aytən, ümumiyyətlə, mən bilirəm ki, o ümumiyyətlə
Amma görün necə gözəl səliqəli. Bir ikisini pis elədi, amma sonunda görün necə qəşəng elədi. Çox səliqəli iş gördü qızımız. Bu Aytənin əl işidir. Bax belə. Amma ümumi nəticədə bax qızım, bunlar yonu qranı. Hə. Mən baxacam hansı səliqəsizdirsə onu saymayacam. Ən aha, aha, əvvəl ay sağ ol. Artıq öyrəndim. 1 3 5 amma nəhayət ki öyrənirsən. Pis yaxşı eləyirsən və burada ən yaxşılarını hələ ki eləyir. Əslində səliqəliyə baxanda ən səliqəli Aytən eləyir. Səndə biraz səliqəsiz alındı. Yəni belə düşbəri olmur da qızım, biləsən. Bir düşbərənin də özünün quruluşu var da. Bax görün qəşəng eləmisən bunu. Qızlar, 1, 2, 3 çəkildik kənara. Stop. Vaxt tamam oldu. Görək günün ilk tapşırığının öhdəsindən hansı qız layiqincə gələ bilir? Mən belə başa düşdüm ki, deyəsə elə ən çox eləyən belə də üçünüz elədiniz, amma səndə niyə bu qədər az oldu? Yaxşı elədin, yavaş-yavaş yarışmada yavaş olmur. Niyə yavaş? Hesablayaq. Elə yavaş əldən ləng olan Aytəni hesablayaq. 2, 4, 6, 8, 12, 25 ədəd. 25 ədəd. Keçdik bizim Dünyanura. 2, 4, 6, 12, 68 ədəd. 68 ədəd. Gələk Emiləyə. 2, 4, 44. Yadınızda saxlayın. 64. Və nəhayət Süsən qızımız. 1, 2, 55, 60, 65 ədəd. Əslində belə eləmə. 65 və 68 ikisi 2 yarışmaçının deməli qalibiyyəti qeydə alınır. Səliqəliyə görə Süsən səndən daha səliqəli iş gördü. Amma ikiniz də qalibsiz. 68 və 65. Niyə elə tərs-tərs baxırsan mənə Dünyanur? Məndən niyə küsürsən ki? Səliqəliyə baxanda qızım, əsl düşbərəni o təqdim etdi. Şəxsən belə düşbərə olmur. Amma biz sadəcə onu qəbul edirik. Sonra aralarında eləsi var ki, düşbərə deyil, düşbərənin xalası qızıdır. Belə düşbərə görmüşdünüz? Açıldı da. Amma açılmamalıydı. Qızım, belə düşbərə olmur. Amma biz yenə də nəzərə alırıq. 68-65 səliqəli iş gördüyünə görə, sənə yaxın olduğuna görə. Emilyanın, bir də Aytənin işi qəbul olunmur. İki işimiz burada yekunlaşır. Mətbəxtdə iş çoxdur. Gülzar xalanın işi bizim işimizdən də çoxdur. Təşəkkür edirik Gülzar xanım. Çox sağ olun, əziz olun. Və salam. Burada işimizi yekunlaşdırırıq. Və bugün yaylığı kim qazanacaq, onu da elə verilişin sonunda görəcəksiniz. Günün növbəti tapşırığı üçün mətbəxə daxil olan qızları yenə Tamila xanım qarşıladı. Görək, 4 qız bu dəfə mətbəxdə nə hazırlayacaq? Beləliklə, bugün həftənin cümə günü, yarışımızı bir qızımız tərk edəcək, amma gələn həftə yarım finaldayıq.
çünki 3 qızla yarışımız davam edəcək və necə davam edəcək? Cehizə doğru gedirik. Cehizimiz bizim ev Mebel şəhərindəndir. Buradan salamlayıram Xırdalan şəhərinə. Riyad Ticarət Mərkəzi bilirsiniz, çox böyük bir ərazidir. Yəni Azərbaycan, tək Azərbaycan deyil, ümumiyyətlə Qafqazda belə bir məkan yoxdur ki, bu boyda ərazidə məhz belə bir Mebel şəhərciyi salınsın. Əsl şəhərdir. Hər gəlsən axşam ancaq bitirib, hələ yarım çıx qalıb, bilirsən o bizi gün bir də gəlim, baxım ki, hardan nə alıb. Əslində hansı mağazasına girirsən, deyirsən ki, aa, bunu aldım. Deyirsən, yox, yox, bir mağazada bundan yaxşısı var. Və elə seçib etmək doğrudan da çətindir və heç bir banka getməyəcəksiniz. Kredit, ay belə, ay sənəd, ay qohumun telefon nömrəsi heç nə olmayacaq. Elə bir dənə şəxsiyyət vəsiqənizlə həmin o kreditləşməni də yerində həmin mağazada bütün o sənədləşmə işlərini görəcəksiniz. Uğurlar qızlarımıza, indi hansı ünvana gedəcək mebel deyə bilmərəm, amma hər halda mebelə çatmaq üçün biz də tapşırıqları və işlərimizi yerinə yetirməliyik. Əlimizin altında nə ərzağımız var, yeri gəlmişkən bol matdan alırıq ərzağımızı da. Biz bugün elə tərəvə salatı eləyəcəyik, amma əlbəttə ki, yaşıl noxud əlavə etməklə ona bir balaca paltaq salatı görünüşünü verəcəyik. İndi başlayaq. İndi nə edirik qızlar? Hə, belə. Qızlar, sizə vaxt veririk. 20 dəqiqə ərzində tez-tez təmizləyirsiniz. Xırda-xırda doğruyursunuz. Göyərtimiz də var. Turşu xiyar da qoyulub sizə. Kim istəyir turşu xiyar vura bilər, vura bilməz. Nə istəsələr. Görəcəkləri işi Tamilla xanımdan öyrənən qızlar ən dadlı paytaxt salatını hazırlamaq üçün yarışa başladılar. Deməli, qızlarımız artıq tərəvəzlərini doğrayıb. Yəni, hərəsində bir dənə yer kökü, bişmiş iki kartof, iki dənə yumurta. Məncə tez-tez eləyin qızlar. Ümumiyyətlə, paytaq salatın yanında bir nəsə də olmalıdır da yemək durum. İndi mən burada dolma pişirəsi deyiləm, aş pişirəsi deyiləm. İstəyirəm iki dənə yumurta yağa salım. Birin süpən yiyər. Göyək ki, Rüfətə pişirdik, verdik, qədrimi bildi. Anı? Yoxdur. Yoxdur. Bir qəşən-qəşək ərisin. Ümumiyyətlə, mən bir şey deyim ki, fitness çayı, tək fitness çayları, yəni zərifdən danışırıqsa, təkcə arıqlamaq üçün deyil. Həm də arıqlamaqla yanaşı bütün mədə bağırsaq balansını qoruyur və bütün insanı özünü bilirsiz necə rahat hiss etməsini təmin edir. Deməli, belə nə edirik? Yeməyə oturmazdan yarım saat əvvəl iki paket götürürük, iki filtr belə qəşəkcə dəmləyirik, sonra onu biraz ilıq olur, çəkirik başımıza. İnandırım sizi, bilirsiniz necədir? Bunun tərkibində ki, çoxlu zəncəfili olduğundan insana çox gözəl zövq verir. Yaxşı limon aroması var, bax bunu hiss edəcəksiniz. Və məhz zərifin arıqlamaq çayları çoxdur. Məhz fitness çayı bu digərlərlə fərqlənir. Odur ki, arıqlamaq, mədə balansınızda, o köpləri, qarın hissədə olan hər bir şeyi götürmək üçün aradan fitnessdən istifadə etsəz, deyəcəksiniz, mətanət çox sağ olun. Mən də Herba Flora'ya çox sağ ol deyirəm. Yaxşı ki, varsınız dostlar və mən də sizin bu gözəl zərif fitness çaylarınızdan yararlanıram. Deyir, gəl, elə içində belə məni qap qarışıq ye. Siz bir baxın gözəlliyə. Baxın, görürsünüz, necə keyfiyyəti var. Yağlılığı o qədər gözəldir ki. Görək sonda, hansı qızın hazırladığı salat ona həlledici gündə yaylıq qazandıracaq. Aha, biz artıq bitirdik. Üç qız, üç işini bitirdi. Aytən həmişəki kimi yenə geri qaldı. Əldən zirəngliyi də öyrənə bilmədin, Aytən. Mən sənin yerivə hələ iki dənə yumurta da yağa saldım. Qayqanaq delədim. Təbrik edirsən məni? Mən bolad, nəyəmi təbrik edirsən? Sən yarışırsan, mən yox.
Amma inanmıram ki, bugün səni kimsə təbrik eləsin. Bəlkə də elə bugün yarışı sən tərk etdin, bilmək olmaz. Çünki işin gedişatı onu deməyə söv gedir. Qızlarımız artıq salatları hazır elədi. Mən isə çoxdan hazır elədim, artıq yiyirəm Nurşucan hamımıza. Və masamızı bəziyək. Salatlarımızı təqdim edək və Elmira xanımı çağıraq, baxsın ki, dadı, duzu yerində olan salatımız hansıdır ki, onun əsasında da Elmira xanım yaylıq versin qızlarımıza. Baxaq da, bəlkə Elmira xanım dedi ki, sandıqda qaldı yaylıq. Çox şey ola bilər. Yaylıq sandıqda qala bilər, amma bu salat qabın içində qalmayacaq, baxın. Qızlar artıq paytaxt salatını hazırlayıb işlərini bitirdilər. Görək mətbəxə daxil olan qaynana görülən işi necə qiymətləndirəcək? Hansı qızın hazırladığı salat Elmira xanımı qane etməyəcək? Bunu az sonra biləcək. Bəli, bizim tez bazar paytaxt salatımız hazırlandı. Amma bir daha qeyd edim ki, əlimizin altında olan ərzaqlardan istifadə etdik. Belə, başlayaq onda. Elə buradan başlayaq Süsənin görək salatı necədir. Sağ olun qızlar, əlinizə sağ olun. Fərqləri haqqında yarışda deyəcəyik. Bugün yarışımızı kim tərk edəcək? Gidiniz! Mən bəyənmədim Emil Yarışı olaraq. Məsubiyyətcən böyük doğramısın. Hə, biraz böyük. Dadı duzu. Ağızda xırt-xırt eləməlidir. Nə eləməlidir ki? Böyük doğur. Kartof böyüdür. Ona qaynanana görə deyir də, kartofu özünüz bişirməsə. Ola bilər ki, kartof böyük doğuramsa. Həm də böyük doğuramsa. Baxdınız qızdan. Hə, ona verir, mən ona görə deyirəm. Qaynamayıb yaxşı. Kartof yaxşı qaynamayıb. Səndə bir az şiddə amma yaxşıdır. Öz salatımı bəyəndim. Dünya deyir ki, iri-iri doğramsan, kartuşkası qaynamayıb, nə bilim, belə elə. Kartuşkalar hamısı eyni idi, dünya. Sənin də kartuşkan eyni idi, mənimki kartuşka da eyni idi. Nə fərqi vardı ki orada? Mən özümdə nəyi bəyənmədim, bir dənə kartuşkanı özümdə bəyənmədim. Böyüdü. Kartuşka nəyə görə? Kartuşka biraz qaynamamışdı. Ola bilə səndə də elədir, amma səndə də elədir. Emiliyada dediyim kimi kartof biraz böyüydü, amma dadı yaxşı idi, duzu da yerində idi, sütöv da yerində idi. Dünyanurda da dedim, tərəvəzləri iri-iri doğranmışdı, amma dadı pis deyildi, dadları yəni yaxşı idi. Yox, bax, mənə kartoşkanın babı böyük deyil, amma xırt-xırt deyil. Bax, Süzən. Həvəsə gəldim. Bax, balacadır, amma xırt-xırt deyil. Süzənin salatını bəyəndim, Aytənin salatını heç bəyənmədim. Öz salatımı düzün deyəcəm, kartofları iri idi, həm pişməmişdi. Niyə? Çünki qaynamada biraz problem olmuşdu. Emilyanın salatında da dedim ki, kartofları yaxşı deyildi, dadı duzu normal idi. Yəni, burada böyük bir şey yox idi. Öz salatımla Emilyanın salatım eyni gördüm. Amma Aytənin salatını ümumiyyətlə bəyənmədim. Həyatımda bəlkə belə salat heç yeməmişəm mən. Bu dəfə 4 qızın mətbəxtə görəcəyi iş gilas mürəbbəsi hazırlamaq olacaq. Hə, beləliklə, qızlarımızın növbəti işi nədən ibarətdir, nədən ibarət olacaq ki, iş nə? Gilası yeməkdən kim bunu tez yeyib bitirsə və sayacaq kim daha çox gilas yedi. Görüşürüz. Bəs olun. Gilas mürəbbəsi bişirəcək, ağ gilas, bunu da müxtəlif cür bişirirlər, nə bilim, içinə qoz qoyan kim, ləpə qoyan kim, nə bilim, nə, biz sadə.
dədə-baba qaydasına bişirəcəyik. Yəni, çərdəni çıxardacaq, onun o dənini oradan belə deyək də, çıxarıb. Sonra da bunu nə, belə, şəkər tozundan... Bəli, əlavə eləyəcəyik. Elə o dəqiqə bişiririk. Əslində azdır da, elə o dəqiqə bişirir. Bir 4 kilo, 5 kilo olanda onu şirəyə qoymuram. Qoymursunuz? Yox, yox. Mən axşam pişirdim, qoymuram. Necə axşam pişirdiniz, qoymuram? Axşam pişirdim evdə, şirəyə qoymadım. Bu axşam pişirmişsiniz. Niyə qoymadınız? Naxadı şirəyini hazırlayıram. Hə, elə eləyirsiniz. Bəli. 20 dəqiqəyə, yarım saatdə misal üçün hazır. Bu indi azdır axı. Çox azdır. 15-20 dəqiqəyə hazır. Sözsüz ki. Sonra da ki, bir dənə sözləyim, izah eləyim ki, misal üçün sizin sözünüzün qüvvəti düz ki, buna misal üçün qoz qoyurlar. Qoz qoyanda qara olur. Ancaq mürəbbən ki, süfrəyi verirsən, doğra qoy qoza hazır qabda, o yiyəndə töküsünə giləcəksin. Elə olur. O qədər daxt olur, ancaq belə qaralır. Biz bu saç yabası deyirlər də, təzə almışıq, yəni yumuşuq və yuduqdan sonra istifadə edirik. Çünki bunu heç birimiz saçımıza istifadə etməmişik. Bunu necə çıxarırıq, mən xayiş edirəm, əli çəkək. Çünki xanımlarımızın əksəriyyəti bunu bilmir. Eləyirlər, amma gilas bütün belə parçalanır, dağılır, o zay olur. Necə eləyirlər? Gəlin indi birində mən eləyirəm. Bir dəqiqə. Yəni, bu qədər parçalansa olar da, hə? Bəli, heç nə olmaz. Bunu belə saldıq. Fırat içində. Tamela xanım, ilk olaraq gilas mürəbbəsi hazırlamağın yolunu qızlarımıza dəqiqliyi ilə başa saldıq. Və sonraki prosesləri də görəcəksiniz ki, söhbət nədən gedir? Bax belə. Odur ki, baxın, bugün cümə günü qızlarımız qabı yudular. İndi gilas mürəbbəsi pişirəcəklər. Bu sonuncu işimizdir və sonra da biz bir başa keçəcəyik hara yaylığa. Kim çıxacaq bugün? Qızlar başlayın. Ayətən çıxacaq. İzdincə soruşuram ki, kim çıxacaq yerə Ayətən? Tamela xanımın dediklərinə diqqətlə qulaq asan iştirakçılarımız görüləcək işi mənimsəməyə çalışır. Emilia, pişirmişsən sən? Hə, pişirmişəm, amma tumunu çıxartmamışam, belə pişirmişəm. Tumsuz gilas var, nəsə heç var. Tarixlər boyu olmaz. Mən elə pişirmişəm. Ya pişirdə tumun üstünə. Bax, ya. Mən elə pişirmişəm. Ayten, bugün səncə kim çıxacaq? Mən. Əzvə güvənmirsən. Sən nəyə Emilia ona sual versən ki? Mən sual verdim, Ayten, bugün kim çıxacaq? Peki, sən getdin. O sualı sənə də verəcəm ki, Emilia, səncə kim çıxacaq? Sən Allah, hamısına sual sən versən, başa düşmədim. Mən sual verirəm, sən də sual ver, sənin ağzı tutmamışıq ki. Tutala bilməzsən axı. Sual verməzsən, buyur, ver. Ay, dünyanır. Ayten, səncə bugün kim çıxacaq, yürəyim? Sizdən. Sən də sizdən göndərməyə hərəkətdəsən. Hamı deyir ki, Ayten çıxacaq, Ayten çıxacaq. Ay, Ayten, sən demirəm, Ayten çıxacaq. Bir deyilsən, ay bala. Bana bir gün, üçümüzdən biri çıxa bilərik. Kim? Emilia da çıxa bilər, mən də çıxa bilərəm, Ayten də çıxa bilər. Halal olsun. Sən tapdın. Mən də çıxa bilərəm. Sən özünü qarantiləmsən. Hazırlanacaq mürəbbənin qaydasını Tamela xanımdan öyrənən qızlar hərəsi öz işini görməyə başladı. Görək sonda hansı iştirakçının mətbəxtən xoş sədaları gələcək. Artıq iştirakçılarımız hərəsi özünə məxsus şəkildə gilas mürəbbəsini bişirdi. Görək mətbəxə daxil olan Elmira xanım qızların gördüyü işə necə münasibət göstərəcək? Hansı qızın hazırladığı mürəbbə qaynanamızı qane etməyəcək? Bunu az sonra biləcəyik. Gilas mürəbbəsini də bişirməyi öyrəndik. Amma Elmira xanım indi baxacaq deyəcək, amma bir müştəri gözüyünə, bir gilas mürəbbəsini sevən insan kimi çox fərqli bir şey gördüm ki, niyə bu qızımızın bişirdiyin rəngi belə qəşəkdir? Bunlar da ağab baxdı, bax, onu bilmirəm. İndi Elmira xanımdan öyrənərik, çünki mən mürəbbə pişirməyən anlayışım ümumiyyətlə yoxdur. Amma rəngi ki seçə bilirəm, bəli. Başlayaq, mən elə istəyərdim ilk sualı belə verim də. Elmira xanım, niyə bunların rəngində fərq belə çoxdur?
Bu az qaynadı, o biraz artıq qaynadı. Yəni, artıq qaynatmaq lazım idi ki, belə olsun. İndi baxacaq da onun şirələrinə. Aha, baxaq, baxaq. İndi elə qızımızdan başlayaq. Ayta, sənin də eləmi? Bilməyən olur, biraz çox bərk eləmişsin. Çox qaldı, ballaşıb, bal olub. Yaxşıdır qızlar. Qalıb xarlanmaq. Bir dənə biz bərk olur. Bərk dünyanın orada. Yox, o xarlamayacaq. Ona görə ki, ona limon vurulub. Bəli. Limon duzu, limon vurulanda xarlanır. Amma biraz bərk eləmisən. Hə. Bu mən sənə deyəndim. Bal kimi olur belə. Hə. Hə, olsun. Belə. Qızlarda baxdım, normalda məndə biraz bərkmişdi. Bilmədim niyə, çünki qazlarda fərq olduğu üçün ola bilər, ola bilər ki, biraz çox qaynatdı. Amma mənə elə gəlir ki, Aytən altdan toku çıxarmışdı, amma yenə də heç nə deyə bilmərəm. Happy birthday to you, ad günün mübarək, ad günün mübarək, Aytən ad günün. Gəlin alqışlayaq Fikad, nə bilim, diplom almaq olur, amma bu Elmira xanımdan yaylıq almaq mümkündür. Eşidə yazdım sizi, buyurun. Təbrik edirəm. Çox sağ olun, minnətdarım. Səni təbrik edirəm, Aytən. Çox sağ olun. Həyatda böyük-böyük arzularına çatasan, xoşbəxt olasan. Uduzdun, uduzmadın, yarışdın, yarışmadın. Bunun çox kiçik əhəmiyyəti var. Bəli. Həyatda əsas odur ki, xoşbəxt olasın. Öz ürəyincə, Allah sənə bütün arzularını öz ürəyincə versin. Amin. Təbrik edin. Nə gözəl arzuyu da, Elmira xanım. Bu sizin təbrik keçdi. İndi gələk əsas məsələyə. Bolmaqda niyə iş görə bilməmişdin? Düşbərə niyə bükə bilməmişdin? Bir söz deyə bilərəm. Düşbərə düz ilk dəfəni qoyuram qırağa. Düzdür, əldən ləng olduğumu artıq hamı bilir, amma səliqəli bükmüşdüm, bilməm, gördüm. Ən səliqəli o bükmüşdü, amma çox az bükmüşdü. Çox az idi, amma səliqəli idi. Qayda qanun var idi. Sən niyə bükəməmişdin, Emilia? İki dəfə idi bükürdüm, ona görə bilmirdim. Qızım, nə dəxli var? Mən də iş görürəm, ilk dəfə göstərir. Bunu belirlə. Sonra öyrəndim də, yavaş-yavaş. 44 dənə bükmüşdüm də, səhv edəmirəm sizə, 44 dənə. Amma çatdıra bilmirdim. Təzə-təzə bükürdüm ona deyə. Nə bilim, valla. Adama göstərirlər, öyrədirlər. Biraz əldən cəld olmaq lazımdır. Sənə elə gəlir ki, Süsən ya Dünya, hamısı onlar belə də düşbərə ustasıdır. Yox, onlar da görürlər, götürürlər, öyrənirlər. Biraz əldən cəld eləyirlər, biraz da... Eləmək lazımdır da. Yaxşı. Özdə, sən metr səlgəli qızsan. Heç gözləməzdim səndən ki, sən bacarmayasan onu. Nəysə. Mürəbbələrimizdə dünya. İşləri körramışdın, saqqız eləmişdin. O mürəbbədir. Las saqqızı. Qalan qızlarınki yaxşı idi. Pis deyil. Mən mürəbbədən bəxtim gətirmiş ikinci dəfə. Eybi yoxdur. Üçüncü dəfə öyrənərsən. Qızlarınki amma yaxşıydı, Emiliyada da yaxşıydı, Akəndi də yaxşıydı, Süsəndə də yaxşıydı, pis deyildi. İndi keçdik mətbəxə. Mətbəxdə salatlarınıza pis deməzdim. Səndə biraz duzu kəm idi. Səndə də aydın. Duzu kəm idi. Amma Süsənlə dünyada yaxşıydı. Hamısı yerində idi. Sizdə də yaxşıydı. Biraz, necə deyərlər, fikirləşmədən onu yemək olardı. Amma mən ki, hər şeyə diqqətdən baxıram, onda hiss elədim ki, bir balaca var idi. Çox yox, bir balaca var idi sizdə, kəmlik var idi üstündə.
Amma yaxşı idi, pis deyildi. Bacarmışdınız, doğramışdınız, eləmişdiniz. Düzdür, kartofda biraz bəzləndi. Bərklik var idi. O da ki, eyb yoxdur, keçmək olar ona. Bu sizin bugünkü işiniz. Hər halda dünəndən yaxşı idi. İrəliyiş oldu. Hə, biraz sutka keçdi. İrəliyiş oldu. Bugün yaylıq. Dünyanı ora çatacağım. İkinci yaylıq. Aytənə çatacaq. Buyur. Təbrik edin. Sağ ol. Az günü yaylıq. Üçüncü yaylıq. Emiliyə çatacaq. Buyur. Nə olub? Həyatımda o qədər stres keçirtməmişəm. Niyə? Çox stres keçirirəm, bilmirəm niyə. Bütün əllərim tərbiyyət. Həyəcanlısan. Səbəb. Mən də necə? Qorxurdum gedəcək. Yox, bütün qızlar yaylıq aldı. İndi mən də mənə üçün görsəm, mən də yaylıq alacam, yoxsa yox. Onun həyəcan çoxdur. Gəl, sənə də yaylıq verin. Buyur. Belə, ümumilikdə yaylıq sayımız nə qədərdi qızlar? İki. Üç. Üç yaylıqla yekunlaşdırdın həftəni və çox tələsirdin getməyə. Anlaya bilmədim səni, Aytən. Həm yaylığım yox idi deyə artıq... Başa düşdüm. Amma ona tərəf də getmədin. O tərəfə də istiqamətləndirmədin özünü, işini, gücünü. Hətta burada psixoloji cəhətdən sən artıq hazır idin bir neçə gündür ki, deyirdin ki, mən gedəcəm, bu belə bir şey oldu. Bu veriliş mənim üçün həqiqətən çox fərqli bir hiss idi. Həm belə deyə yaxşısı ilə, həm pisi ilə, həm yeni qızlarla tanış oldum, hər kəsin fərqli düşüncələri ilə bir sözlə təkcə yemək deyil, çox fərqli bir aura deyək. Bilmirəm, verilişi tərk etdim, ola bilsin ki, ləng oldum, ola bilsin ki, belə deyək, uğursuzluq mu deyim, bilmirəm artıq. Verilişi tərk etdim, nəticə yəni budur. Qaynanamız demişkən, səbəb nəticəni dəyişmir. Bəli, Aytənin özündən asılı olan iki həftə mübarizəsi çox gərgin keçdi və bu 4 qız arasında, hətta deyərdim 5 qız arasında, Ayşən hətta ondan bir balaca, haradasa çevikliyi ilə bir balaca halda demirəm çox, seçilirdi. Amma bu həftə doğrudan da sən işi bacarmadın qızım və inandırım ki, sənə o yaylığı da bugün Elmira xanım sadəcə deyir, yaylıqsız getməsin də qızımız, bugün də doğum günüdür. Bax belə, Aytən sənə həyatda uğurlar arzulayıram. Verilişimizin baş sponsoru olan Patron Günə Baxan Tumları. Təşəkkür edirəm, bütün tərtəri buradan salamlayıram, bütün bölgələrimizi salamlayıram. Hər biriniz bizim üçün doğmasız, hər bir insan bizim üçün əzizdir. Və əlbəttə ki, sağlam beyin. Aytənin çox fərqli düşüncələri var. Beyni tam fərqli, belə deyək də, həyatı görür, amma onu möhkəmləndirmək üçün sağlığa ehtiyacımız var. Sağlığımızı isə Herba Flora düşünür. Burada da sənə Herba Floradan sağlıq çayları. Və salam, 2 gün istirahət. Qızlar, gedirsiniz və beləliklə də gələn həftə yarım final başlayır Dünya Nur.
bizim gözəl Emilia və gözəl qızımız Süsən. Süsən Sümbül, belə. Yaxşı-yaxşı dincəlirsiniz və xanımları da mən istəyirəm ki, geçsinlər, gəlsinlər, bir shopping etsinlər Lady Şarımdan. Təşəkkür edirəm, çox maraqlı bir belə libas göndəriblər mənə. Və belə. Özünüzdə müğayət olun, Azad Azərbaycandasınız, ATV kanalına baxdınız, elə baxmaqda da davam edin. Başqa yerdə nəsə var ki, baxın.